danışanda elə danışırlar ki, Renka böyle, Renka böyle, Renka. Xeyr, Renka oğluna hələ indiyənə qədər nə anasının üstünə atıb, nə də qırağa atıb oğlunu. Kişi qızı kimi balamı saxlamışam. Necə lazımdır saxlamışam. Birindən aşağıdırsa onundan yuxarıdır. Ki mən onun hər istəyini eləmişəm. Bayaq uşağıma da deyirəm, görsən necə anaları var, mənim qədrimi bilmirsən sən. Ağzından çıxanı, mama bunu istəyirəm, dank mama eləyir. Mama paltar istəyirəm, mama aparır bütün bahalı şeylərə, Zaraya, bütün geyim, keçim, hər şeyi alır, giyindirir. Ananı ürək xəstəliyinə salıb. Mənim analığıma kim şübhə eləyirsə, mənim başıma gələn onun başına gəlsin. Neyse uşaqlar, əsəbiyəm. Çıxıram, özünüzdən müğayət olun. Mən prosto onun qızına görə pis olmuşam. Yazığım gəlir. Qızını gedib yanına da getmir. Qızına obu baxır. Allah haqqı, anası zülümlə baxır. Anasının imkanı yoxdur. Anasının vəziyyəti çox pisdir. Bax, and ola Allahın adına deyirəm. Mən o körpəyə yazığım gəlir. Anasına yazığım gəlir. Sən də get Aylin, gündə bir dənə narkomanın qucağında dibişdi elə. Onun qucağından keç onun qucağına. Get onun bunun ailəsini dağıt. Cəmatın arvadına götürülür əri ilə bir yerdə. Halalcı əri ilə bir yerdə şəklini dağıt cəmatın ailəsini. Gör Allah sənə hələ bundan da betər günləri qoyacaq. Mən demişəm, deyəcəm. Ay qadınlar, ay qızlar, cəmatın ailəsini dağıtmayın. Tək ona aid deyil, sizə də aiddir. Yuva dağıdanın yuvası həyatı boyu olmaz. Heç vaxtı olmaz. Siz gedib cəmatın arvadın, qriyyətli namuslu arvadının yerinə keçə bilməzsiniz. Keçə bilməzsiniz həyatım. Nə də ki, ağıllı kişi, panyatkalı kişi, qriyyətli kişi pozğuna görə, küçə qadınına görə arvadını dəyişməz. Onu quşbeyin beynimizə soxulur. Mən qriyyətli qadınlardan deyirəm, amma olsun, ərli qadınlar çoxdur, evli qadınlar çoxdur, 50% da gəzir, evə kişi soxur, əri olurlar. Mən o qriyyətlilərdən deyirəm. Nəyə qriyyətli kişinin arvadı hansısa pozğuna görə arvadını boşamır, nə də ki, tərbiyəli qadın, əxlaqlı qadın gedib ərini başqa kişinin yanında başını yerə soxmur. Bunu o dəngəsiz beynimizə soxun, ağılsız beynimizə soxun. Mənim də ərim yaxşı olsaydı, mənim də ərim indi olub da ayrılmışıq. Ərim yaxşı kişi olsaydı, mən indi ərimin yanındaydım. Sizin kimlərin qabağında burada söyülmürdüm. Elə hamı monitordan baxır, ağzına gələni söyür. Amma heç kim fikirləşmir ki, bir qadının arxasında bu vəziyyətinə gəlməndə bir kişi ciddi yanır. O kişilər də, yaxşı kişilər də azdır. Neysə, sağ olun.